Salam, dəyərli hüsnət televiziya izlədiciləri, hər birinizi salamlayıram. Sizinlə məsiya siyasi bloqer Orxan Ağayevdir. Bu günləri 12-nə keçən gecə Bakı vaxtı ilə saat 1:00-dələrində Qazax rayonu, e, deməli, Ənsayda hərbi hissəsində Ermənistan ulağı təmas xəttində atəş-qaç pozulub və Asif İsmayilzadə yaralanıb və aldığımız məlumata görə bir qızır da yaralanıb və ola bilsin ki, ölənlər də var, amma hələ açıqlanmır. Xahiş edirəm ki, paylaşasınız, çünki həqiqətən də artıq hakimiyyət boyunları oynayır və evladlarınızdan muzahid olun, əziz azərbaycanlılar. Onlar bizim əskərlərimizdir, bizim zabitlərimizdir. Allah Azərbaycan əsgərlərinə Allah Azərbaycan zabitlərini qorusun. Döyüş alnımıza yazılıb. Ancaq bu döyüşdə uzaq çıxmalıyıq. Allah bu rejiminə nələt eləsən.